Herkese salam. Bugün 2 gün əvvəl üniversitədə başıma gələn bir hadisədən danışacağım. Amma əvvəlcə istəyirəm ki, üniversitə hazırlaşım. Məncə belə daha yaxşıdır. Daha isə 2 gün əvvəl tənəffüsdə bir qız yanıma gəldi. Mən də açığı gözləmirdim. Mən açığı TikTok səhifəmi ilk açanda fikirləşmişdim ki, öz ətrafıma, qohumlarıma, qrup yoldaşlarıma bundan xəbər versəm, bu işdən karlı çıxaram. Amma sonradan düşündüm ki, özləri görsələr daha yaxşı olur. Çünki belə bir hazır qonmaq kimi olur. Yəni elə mən səhifə açmışam. Məni tanıyırsan, izləməlisən. Bilirsənsə, istəyirəm ki, bu mənim videolarımın məzmununa görə olsun və videolarımı bəyəndiyin üçün. Amma buna rəğmən takip edənləri təbii ki də sevirəm. Patok yoldaşım birdən dedi ki, sənin səhifən varmı? Videoların qarşıma çıxır. Yəni mənim o anki xoşbəxtçiliyi düşünə bilməzsiniz. Ondan sonra aləmin icazə verib vermədiyini soruşdu. Əsas olanın aləmin buna icazə verməsi olduğunu dedi. Əsas olan həyatda nə istədiyini bilməkdir. Günü bugün əlimdəki imkanlarla bu işdə daha yaxşı olmağa çalışıram. Makyajım və mənim haqqımda nə düşünürsənsə, rəylərdə hörmət çərçivəsində öz fikrini bildirə bilərsən. Növbəti videolarda görüşənədək.